Kilogram 8 dərəcəsində Rıza hörməti İran به خاک خسته تو سوگند به بغض خفته دماوند که شوق زنده ماندنم و onun رقیبی محمد عبدالله Kırmızı çöncün sahibi 29 yaşlı 1 metr 88 santimetr boylu ilk peşekar dövüşü olan İran Ali Döyüş Kulübü'nün temsilcisi Rıza Hürmeti ve onun rakibi gözünüzün sahibi 26 yaşlı 1 metr 87 santimetr boylu iki peşekar dövüşte bir galibiyeti bir mağlubiyeti olan TT Döyüş Kulübü'nün temsilcisi Mehmet Abdullayev. Birinci round. Başla.
Yeah.
Mezar postele vedi, mezar. Hadi sen. Sol dirsek, sol dirsek. Sol dirsek. Dur, dur, dur. Sol dirsek, sol dirsek. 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 Mezar Portugal gol. Vur! Mezar Portugal gol. Döyüşün vaxtından əvvəl qalibi Məhəmməd Abdullayev!